Salam dəyərli dostlar. Təqdim edəcəyim şeir gənc şair Hüseyn Hüseynovun Qəhrəman şəhidimiz Amil Novruzoğlu Əliyevin əziz xatirəsinə yazdığı çəkilib şeiridir. Bütün şəhidlərin ruhu qarşısında baş əyirəm. Allah qəni-qəni rəhmət eləsin. Amil, həsrətinə nə qədər dözüm? Əriyib gözümün ağı çəkilib, bullal gedişinlə saralıb gözüm, sinəmə dünyanın dağı çəkilib. Açılıb sənin üçün duaya əllər, doğmalar gözləyir, amilim gələr. Qulaqlar səslədir, bir gün deyərlər, bütün torpaqlardan yağı çəkilib. Qəlblərə yazılıb amilin adı, ağladır Hüseyni ana fəryadı. Necə etibarsız, zalım dünyadır, gözlərimdən ta marağı çəkilib. Oğul, həsrətinə nə qədər dözüm? Əriyib gözümün ağı çəkilib, bullal gedişinlə saralıb gözüm, sinəmə dünyanın dağı çəkilib, dağı çəkilib.